Abbasağa, yenə nə işlə məşğulsan, yaman fikirə getmirsən? Salam Könül. Heç, mən fikirləşdim ki, studiyamıza çoxlu gənclər gəlir, onlar müxtəlif layihələr təqdim edirlər. Fikirləşdim, niyə də mən həmin layihələrdən birini mən hazırlamayım? Hansı layihəni hazırlayacaq? Gənclərlə bağlı bir layihədir. Deyirəm, indi onun planlaşdırmasını hazırlayın. Sən planlaşdırmanı sonraya saxla, çünki artıq həmin layihələrdən, uğur qazanmış layihələrdən birinin nümayəndələri artıq bugün studiyamızda qonaqdırlar. Sonraya saxlayaram. Bəs birdən mən hazırladığım layihə uğur qazandı. Onda elə çıxır, studiyamızın qonaqları ilə özümüz olacaq. Niyə də yox? Onda vaxtı verilişdən sonra mütləq danışarıq. Mütləq. Salam, maqlar, xoş gördük hər birinizi. Bugün az öncə də qeyd etdiyim kimi uğur qazanmış layihələrdən danışacaq. Elə ilk qonaqlarımız da Gənclər Üçün Turizm Məktəbi layihəsinin nümayəndələridir. Buyurun. Buyurun. Dostlar, xoş gördük Simagin studiyasında. Necəsiz? Çox sağ olun. Xoş gördük. Çox sağ olun. İlk olaraq istəyərdim ki, Gənclər Üçün Turizm Məktəbi layihəsi haqqında bizə məlumat verəsiniz. Elə layihənin rəhbəri bu haqda bizə məlumat versin. Çox sağ olun, İlkinə və dəvət etdiyiniz üçün. Mən Elviyyə Qəhrəmanlı, Gənclər Turizmi İçtimai Birliyinin həm sədriyəm və bu layihənin rəhbəriyəm. Gənclər Üçün Turizm Məktəbi 3 gün ərzində 27 fevral və 1 mart tarixlərində Bakı şəhərində keçirildi. Layihə Azərbaycan Gənclər və İdman Nazirliyinin dəstəyi ilə keçirilirdi. Bu 3 gün ərzində gənclərə turizmin, məhz elektron turizm haqqında daha ətraflı məlumat verildi. Profesional təlimçilər tərəfindən təlimlər keçirildi. Nəyə görə məhz bu sahəyə biz maraq ayırdıq? Çünki son illərdə dövlət tərəfindən də turizmə çox bir diqqət ayırır Azərbaycanda və buna dəstək olaraq biz düşündük ki, biz də öz töhfəmizi verməliyik və məhz turizm sahəsində layihələrimizi keçirməyə qərar gəlmişik. Turizm mövzusunda dəfələrlə bizim verilişlərimiz olub, amma elektron turizm nədir? Bu haqda ətraflı məlumat istəyərdik verəsən. Elektron turizm, yəni nəinki Azərbaycanın, dünyada çox böyük yayılmış turizmin bir sahəsidir. Bizdə həm mən oxuduğum, yəni Azərbaycan Turizm və Menecment Universitetində turizmin bir çox sahələri haqqında, yəni geniş ətraflı dərslər keçirilir, məlumatlar verilir. Amma elektron turizm həm yeni olduğundan, həm də təhsildə hələ olmadığından elektron turizmə marağımız daha çoxdur. Elektron turizm, yəni onlayn satışlar, dünya üzrə elektron vizaların yazılması, onlayn biletlərin alınması, həm otel üçün, həm avia biletlərin alınmasında, yəni birləşdirən bir sahədir. Layihə haqqında məlumat verdiniz. Mən istəyirəm ki, layihənin iştirakçıları da bu layihə haqqında məlumat versinlər. Necə oldu ki, həmin layihəyə siz də qoşuldunuz? Təşkilatı mən ilk olaraq yayda keçirdiklər Veloşəhər layihəsindən tanımışdım. Layihə çox mənə maraq oyatmışdı və layihəyə qatıldıqdan sonra da çox müsbət hisslərlə ayrıldım. Və çox vaxt praktikamda da velosipedlə gəzmək nə qədər xeyri olduğunu çoxlarına məsləhət görə bildim. Bu dəfə internetdə eventini görəndə qatılmaq istədim. Nəyə görə? İlk dəfə keçirdikləri, yəni ilk qatıldığım təlimləri daha xoş olmuşdu və bu dəfədə mənim maraqlandıran cəhət təşkilatçılıqdan əlavə elektron turizmdir. Mən özüm elektronika sahəsində oxuyuram deyə, yəni sırf bu sahəyə daha çox maraq göstərdim. Aha, qeyd elədin ki, layihə səndə müsbət hisslərlə yadda qaldı. Bəs sənə nələr verdi bu layihə? Mənim deyəm, təzə planlar verdi. Beynimdə... Nə planlar? Sir deyilsə, bizimlə də bölür. Biraz sir dedisək. Biznes sahəsində yeni bir axın yaratmağı tam belə 3-4 il şəkildə didilər, yəni qısasılar. Sən qeyd etdin ki, yəni ki, turizm universitetində təhsil almırsan. Xeyr, texnik universitet. Bəs nə yaxşı səndə turizm sahəsində belə maraq var? Turizm sahəsində deməyək, sırf təşkilatlara maraq var. Yəni, mənim üçün İçimai sektorda biraz maraqlıyam, hər təşkilatda. Və bu layihəyə qatılmaq məqsədim elektronika olduğu üçün. Yəni, mən bu sahədə təhsil alıram və turizmlə elektronikanı birləşdirə biləcəyimi düşündüm. Digər dostumuzla da tanış olaq, sən də öz fəaliyyətin haqqında danış bizə layihədək. Mən özüm şəxsin turizm institutu oxuyuram və günlərin bir günü tələbə gənclər təşkilatının sədri bizə gəlib informasiya verdi ki, belə bir layihə var və hamımız oraya iştirak eləməyə çağırdı. Və bu mənim birinci layihəm idi, iştirak etdiyim layihə və orada mən çoxlu, onu mən çox faydalı və çox belə maraqlı tapdım. Çoxlu biliklər elektron turizm sahəsindən tapdım və özümə gələcəkdə demək olar ki, iş də tapdım orada. Hətta artıq.
Hətta artıq yüksə tapdım, bəli. Çünki ora gəldi, bizə təlim keçdi adamlar, bizi praktikaya çağırırdı onların şirkətlərinə və bəzi şirkətlərə mən özümə qeyd etdim ki, orada praktika almaq olar və orada gələcəkdə iş tapmaq da olar. Və mənə çox maraqlı gəldi və təşkilata minnətdarlığımı bildirən bu layihəni təşkil etdiyinə görə və məncə belə layihələr daha çox-çox olmalıdır. Çünki bizdə şəhərimizdə, bizim Azərbaycanda turizm inkişaf edir və elektron turizm təzə bir sahə olduğu kimi və o da məncə inkişaf etməlidir və onu biz hamımız bilməliyik ki, gələcəkdə iş tapmaq özümüz üçün. Bizdə olan məlumata görə kifayət qədər professional təlimçilər tərəfindən keçirilib bu layihə. Bir də 3 dildə keçirilib, bu haqda da məlumat verərdiniz. Bəli, layihə Azərbaycan, Rus və İngilis dilində keçirilmişdi. Öz işlərin peşəkarları gəlib bizə öz təcrübəsində danışırdı, öz şirkətlərindən danışırdı və danışırlar, onlar necə başlayırdılar bizim kimi tələbə vaxtlarını və necə belə yüksək səviyyəyə çatıblar və onlar bizi hamı çağırırdı praktika işləməyə. Mən də çox maraqlı idi o və arzularım ki, belə layihələr daha çox olsun. Biz ümid varıq ki, belə layihələr tez-tez həyata keçiriləcək. Ülviyyə, mənə maraqlıdır ki, bu təlim prosesi zamanı təlimçilər kim idi? Həm yerlilərimiz, yoxsa xaricdən dəvət etmişdiniz? Təlimçilərimiz Azərbaycanın hamısı dəvət olunmuşdu. Çünki məncə Azərbaycanda, yəni artıq həm Rus, İngilis və Azərbaycan dili danışan çox yüksək səviyyədə təlimçilərimiz var. Təlimçilərimiz müxtəlif universitetlərdən İngilis dilində olan təlimimiz və yaxud turizm şirkətlərindən dəvət olunmuşdu. Yəni qabaqcıl turizm şirkətlərindən. Dostumuz qeyd etdi ki, artıq mən özümə o layihə vasitəsilə iş də tapmışam. O barədə də bizə məlumat verin. Orada yəni işlə təminat necədir? Yəni nə cür proses gedir orada? İşlə təminat, yəni təlimçilərimiz əlbəttə müxtəlif Azərbaycan qabaqcıl şirkətlərindən gəlmişdi və onlar məlumat verəndə bizim iştirakçılarımız da çox maraqlı idi bunda və ona görə onlara həmişə təklif gəlirdi. Çünki həmən turizm şirkətləri bizimlə tərəfdaş olaraq çalışır və gələcəkdə çalışacaq və ehtiyac olduqda onlara praktika üçün gənclər bizim təşkilatdan gedəcək. Mənə gəlir ki, sən bu layihələrin gənclərə yetəri qədər məlumat verəcək və onlar bu layihələrdən yetəri qədər maariflənəcəklər. Uğurlar sizə, təşəkkür edirik gəldiyinizə görə. Gənclər harada, Magda orada deyərək yenə də onların fəaliyyətini işıqlandıracaq. Mag xəbər efirdədir. Təqdim etdiyimiz rəsimlərin müəllifi 9 yaşlı Aydandır. İlk sərgisini həyata keçirən qəhrəmanım daha çox peyzaj rəsimləri çəkməyi sevir. Bu səbəbdən də ilk sərgisinin adının bahar olması da təsadüfi deyildi. Təbiəti, gülləri canlandırmağa üstünlük verən balaca rəssamın istedadı ziyarətçiləri heyran qoydu. Mən balaca vaxtı 4 yaşımdan rəsim çəkməyə başlamışam. İlk şəkliyim at şəkli olmuşdur. Çəmənlikdə, müzlu boya ilə çəmənlikdə at şəkli çəkmişəm. Mən bütün mövzularda çəkməyi sevirəm. Mən böyüyəndə modeller, rəssam olacağam. Ona görə də ən çox moda rəsimləri çəkməyi xoşlayıram. Həvəskar rəssam kağızdan əlavə əşyalar və geyimlər üzərində də fərqli obrazlar yaradır. Onun fəaliyyətinə isə ailəsi, dostları və müəllimləri dəstək olur. Aydanın rəsmə olan marağı dərslərinə mane olmur. Əksinə, müsahibin məktəbdə əlaçı şagirdlər sırasındadır. Bugün bizim gözəl bir şagirdim, sinifin şagirdi İsayeva Aydanın rəsim sərgisinin açılışıdır. Biz çox sevinirik, ona görə ki, bax bu şagird demək olar ki, özü həvəs göstərərək böyük bir sərgisini hazırlayıb. Şagirdlərimiz olduqca istedadlıdır və təsvirincə sənət müəllimi kimi Aydanda ilk növbədə artıq 3 ildir onunla birlikdəyik, onunla birlikdə işləyirik, dərs deyirəm ona və bu uşaqda çox gözəl bir istedad olduğunu aşkar etdi və belə bir nəticəyə gəldik ki, bəlkə bir yaxşı bir sərgi həll edək. Hətta Road Safety Week layihəsində də qatılıb və işi layihədə keçib bəyənilib. Bu layihədə yol hərəkəti qaydalarına aid olduğu üçün Aydan burada
Bu paltarda gördüyünüz kimi yol hərəkəti qaydalarını əks etdirib, yəni hər kəsi yol keçərkən diqqətli olmağa çağırıb. Aydanın ən böyük arzusu modeler olmaq və bu sahədə Azərbaycanı dünyada tanıtmaqdır. Biz də Mag adından balaca rəssama uğurlar arzuluyuruq və onu daim uca zirvələrdə görməyi ümid edirik. Həyata keçirdikləri uğurlu layihə və tədbirləri ilə seçilən Azərbaycan Respublikası Gənclər Təşkilatları Milli Şurası 2014-cü il üzrə illik hesabat konfransını reallaşdırdı. Tədbirdə dövlət rəsmiləri, gənclər təşkilatları və fəal gənclər iştirak etdilər. Konfransın əvvəlində qurumun rəhbəri Şahin Seyidzadə, təşkilat, eləcə də il ərzində keçirilən layihələr haqqında ümumi məlumat verdi. Tədbirin bugün əsas məqsədi 2014-cü il üzrə Azərbaycan Respublikası Gənclər Təşkilatı Milli Şurasının hesabatın, fəaliyyətə dair hesabatın verilməsi idi. Sözsüz əsas 3 istiqamət üzrə fəaliyyətimizi icra etmişdik, 3-ci strategiya üzrə və 2015-ci ildə Milli Şuranın 20 illiyi bitirik və 20 illiyin logo konsepti, yeni logo konseptinin və bu eqid altında il ərzində bütün fəaliyyətin keçirilməsini nəzərdə tutulub. Sözsüz hədəflərimiz mövcuddur, hədəflərimizə uyğun olaraq öz strategiyamızı, öz fəaliyyətimizi davam etdirəcəyik. Tədbirdə şəhər və rayonlarda fəaliyyət göstərən gənclər evlərinə mükafatlar da təqdim olundu. Fəal könüllülərdən biri olan Fuad Mikayılov isə ilin könüllüsü adına layiq görüldü. Könüllü fəaliyyətimi Qubada göstərmişəm. Bir ay ərzində, bir aya yaxın müddət ərzində düşünürəm ki, gənclər evində, Quba gənclər evində xidmətlərim yetərincə yəni, olub və buna görə də İlim könüllüsü mükafatına layiq görülmüşəm. Bunun üçün ilk növbədə Nayora'ya təşəkkürlərimi bildirirəm ki, mən bu mükafata layiq gördülər, əməyimi, əziyyətimi başa vermədilər və supervisorumə də təşəkkürümü bildirirəm. Konfransda Azərbaycan Respublikası Gənclər Təşkilatları Milli Şurasının yeni layihəsi təqdim olundu. Belə ki, Yerli Gənc, Kənd Gənclərinin İnkişafı proqramı adlanan layihənin əsas məqsədi kəndlərdə fəaliyyət göstərən gənclərin sosial inkişafına şərait yaratmaqdır. Studiyamızın ikinci hissəsində qonaqlarımız Mənim Təhsilim, Mənim Gələcəyim kampaniyasının nümayəndələridir. Buyurun, xoş gəlmişsiniz. Dostlar, xoş gəlmişsiniz. Necəsiz? Çox sağ olun. Yaxşıyıq. Yaxşı olasınız həmişə. Elə həmişə yaxşı olasınız. İlk olaraq, Mənim Təhsilim, Mənim Gələcəyim kampaniyası haqqında bizə məlumat verin. Nə kampaniyadır bu? Mənim Təhsilim, Mənim Gələcəyim kampaniyası bir qrup gəncin təşəbbüsüdür və bu kampaniya daha çox Azərbaycanda gənclər arasında sırf paytaxt və regionlarda gənclər arasında müxtəlif maarifləndirmə işlərinin aparılmasıdır. Və adından da göründüyü kimi əsas bizim açar sözümüz təhsildir. Hansı ki, o təhsil ki, bu diplomdan və attestatdan ibarət deyil. O təhsil ki, sənin cəmiyyətə nə verə biləcəyindir. Yəni, təhsil o zaman uğurlu olur ki, sənin aldığın təhsili özündən sonraki nəslə tətbiq eləyəsən. Və biz bir neçə müzakirələrdən sonra belə bir kampaniya təsis elədik və ilkin olaraq kampaniya erkən nigahlara təhrik olunmaya qarşı bir layihə icra elədi. Hansı ki, xüsusən Cənub regionu fokus olaraq götürüldü və biz ora bir kitab çap elədik Mənim Təhsilim, Mənim Gələcəyim adında və əsas götürdüyümüz şuar isə Zeynabdin Tağıyevin bir məşhur bir fikri var ki, bir oğlana təhsil verməklə cəmiyyətə fərd qazandırmaq olur, bir qıza təhsil verməklə isə cəmiyyətə təhsilli bir ailə. Və bunu əsas götürərək biz bu kampaniyanı 2013-cü ildə başlatdıq. Və bu kampaniya həm 22 regionda, həm Bakıda müxtəlif tədbirlər elədi. Yəni, o tədbirlərlə də bağlı isə növbəti sualı. Yəni, bu layihə bəs nə verdi sizə? Yəni, istədiyinizi əldə edə bildiniz? Bu kampaniyanın əsas bizim üçün verdiyi ən böyük nəticə məsuliyyətdir. Hansı ki, bu sosial məsuliyyətdir. Yəni, özündən sonraki nəsil üçün, cəmiyyət üçün nəsə etmək. Və bizə mənəvi rahatlıq verir bu. Ki, biz xaricdə, işdə, bugünə qədər qazandığımız təcrübəni gənclərə, tələbələrə, hətta məktəb şagirdlərinə bunu təqdim eləyək.
Mənə maraqlıdır ki, biz qeyd etdik ki, mənim təhsilim mənim gələcəyim bir kampaniyadır və bu kampaniya çərçivəsində bir neçə layihə həyata keçirilib və o layihələrdən də biri Uğur Hekayəmdir. İstəyərdim ki, bu barədə də bizə məlumat verəsiniz. Uğur Hekayəm layihəsi 2012-ci ildə start verilmişdi. Məqsəd olan ibarət idi ki, daha çox regionlardan böyümüş və təhsil almış gənclərin bugün hansı uğurlara nail olmasından ibarətdir. Elə Nigar, mən istəyərdim ki, sən də öz uğur hekayəndən danışasan bizə. Mənim uğur hekayəm ola bilsin ki, bugünə qədər ola bilər ki, 5 ölkədə həm yaşayıb, həm təhsil almışam. Və ondan da əlavə kifayət qədər də belə deyək, peşəkar fəaliyyətim də olub. Və öz belə deyək, bu günə qədər fəaliyyətimdə də sosial fəaliyyətlərim də çox olub. Bura müxtəlif belə deyək, uşaq evlərində tədbirlərin təşkili olub, müxtəlif layihələrin həyata keçirilməsi, maarifləndirmə ilə bağlı, xüsusilə də reproduktiv sağlamlıq, HIV üzrə layihələrim olub ki, 2 il arxa-arxa həyata keçirmişəm. Əslində qalsa bütün bu kampaniyanın ideyası və bu kampaniyanın belə deyək, kökü Uğur Hekayəmdən başladı 2012-ci ildə. Amma 2013-cü ildə biz artıq belə bir adı təsis elədik ki, bir çətir altında gedək. Yəni icra etdiyimiz layihələr və buna dostlar da qoşuldu. Siz qeyd elədiniz, tolerantlıq yurdu layihəsi, uşaq evində bir gün bəli adlı layihə və mesaj layihəsi və s. bu kimi proyektlərə biz çətirlik etdik. Jasper Xocalı, bu layihəniz haqda da istəyərdik danışaq. Bu fərdi təşəbbüsüydü. Filmin adı Dreamer-dir, yəni Dream, Dreamer, Arzu, Xəyalpərəst. Burada əsas məqsəd bir növ hansısa formatda ifadədir. Yəni, bu deməzdim ki, böyük bir sosial çağırışdır. Azərbaycan auditoriyası üçün ümumiyyətcə nəzərdə tutulmayıb. Yəni, orada John Lennon-dan, Martin Luther King-dən olan fikirlər səslənilib ki, əgər bir ədalətsizlik pozuntusu varsa, bu bütün dünyaya artıq yayılmağa başlayacaq. Yəni, çünki bu böyük bir xəstəlikdir. Biz belə yanaşmışıq bu məsələyə və həmin vaxtı da belə bir çağırış etdik ki, maksimum dərəcədə qısa olaraq, amma geniş fikrimizi ingilis dilində ifadə eləyək və bu çağırışı etdik belə. Bəs Azərbaycan gənclərinin maarifçilik forumu, bu haqda da bizə məlumat verin. Maraqlıdır ki, bu forumda nələr həyata keçirdiniz, nə işlər gördünüz? Deməli, bir 2 ildir ki, 2 ildən çoxdur ki, artıq fəaliyyət göstəririk və günlərin bir günü fikirləşdik ki, bir forum keçirək və bir neçə təşkilatlarla da bunu müzakirə elədik və nəticə olaraq, əslində qalsa ilkin variantda biz fikirləşdik ki, təhsil forumu eləyək. Sonra dedik ki, yox, biz təhsilli insanı maarifçi vətəndaşa çevirməliyik. Yəni, maarifçilik forumunda, biz forumda da bunu xüsusilə vurguladıq ki, bu bugün üçün deyil, yəni keçmiş üçün də deyil. Maarifçilik gələcəyə hesablanmış, yəni 10 il sonraki nəsil üçündür. Və bu forumun da əsas məqsədi oydu ki, ümumiyyətcə, maarifçiliklə məşğul olan təşkilatların, media qurumlarının təhsil açarı ilə mükafatlandırılması. Həmçində Azərbaycan Dövlət Televiziyası da həmin forumda mükafatlandırıldı təhsil açarı olaraq. Çünki çox təəssüf ki, bugün kütləvi informasiya vasitələrində gənclərin maariflənməsi ilə bağlı verilişlər kifayət qədər kasaddır. Və bunları nəzərə alaraq nəinki TV-lərdə, hətta qəzetlərdə, internet saytlarında və bunları biz bir araşdırma etdik və 4 media burada mükafatlandırıldı. Biri də siz idiniz. Və gələcəyə dair nə kimi planlarınız var? Hansı layihələri həyata keçirmək fikrindəsiniz? Gələcəklə bağlı layihə planı budur ki, hal-hazırda 2 böyük bir proyekt var. Bunlardan biri forumdur. Növbəti forumdur. Sadəcə olaraq hələ ki, mövzu ətrafında müzakirə edirik. Təbii ki, həm də maarifçilik forumu yenidən olacaq. Amma bu səfər biz fərdlərə hesablanmış bir forum keçirəcəyik və fərdlər mükafatlandırılacaq ki, hansı ki, hətta medianın kəşf edə bilmədiyi gəncləri biz cəmiyyətə təqdim eləyək. Bundan əlavə bir də bizim Vətən Danışır adlı bir layihəmiz var, hansı ki, bir az bu vətənpərvərlik mövzusuna bir az fərqli yanaşmaq və onunla bağlı fərqli bir rolik çəkmək və ümumiyyətcə, vətən anlayışının bir növ
fəlsəfəsini cəmiyyətə ifadə etmək fikrimiz var. Bizdə olan məlumata görə mənim təhsilim, mənim gələcəyim həm kampaniya şəklində həyata keçirmisiniz, həm də eyni adlı bir layihəniz də olub. Mənim təhsilim, mənim gələcəyim. Bu layihə haqqında da bizə məlumat verərdiniz. Bu layihə erkən nikahlarla bağlı olan bir layihədir. Daha çox burada regionlardan olan gənc qızların təhsili ilə bağlı olan bir şeydir. Yəni, hamımıza məlumdur ki, hal-hazırda erkən nikahlar və qızların təhsil almaqlarında problemlərin yaranması geniş kifayət qədər yayılmışdır. Və bu layihə çərçivəsində biz çalışdıq regionlarda, regionlara səfərlər edək və orada maarifləndirmə işləri aparaq və valideynlərin qızların təhsilinə daha çox fikir verməklərinə şərait yaratmaqdan ibarət idi. Çünki biz bilirik ki, hər bir sağlam cəmiyyətin təməli təhsilli və savadlı gənclərdən ibarətdir. Təbii ki, xanımlar da bu cəmiyyətin bir hissəsi olaraq uğur qazanmaq üçün təhsil mühümdür onlar üçün. Nəsə qeyd eləmək istəyirsə, buyurun. Ümumiyyətcə, icra elədiyimiz layihələrdə, xüsusən də bu eyni adlı kampaniyanın eyni adlı layihəsində sırf müxtəlif stereotiplər formalaşıb, xüsusən regionlarımızda ki, məsələn, əgər bir valideynin iki övladı varsa, biri qız, biri oğlandırsa, o oğluna daha çox təhsil və yatırım eləyir. Fikirləşir ki, bu xanımdır və bunu bir gün ailə həyatı quracaq, bu mənim məsuliyyətimdən çıxacaq, belə deyək. Və bu tip stereotiplər mövcuddur ki, insanların xüsusən də regionda uğur hekayələrinə ehtiyacı var. Və biz birbaşa stereotiplərin qırılmasında iştirakçı olmaq istəyirik. Bugün cəmiyyətimizdə insanlar fikirləşir ki, əgər bir insanın uğuru varsa, məsələn, biz kostyumda, TV-də efir qarşısında çıxış edirik, regionlarda bu tip stereotiplər var ki, bu yəqin ki, ya kiminsə övladıdır, bu tip tərzlər var. Və biz birbaşa həmin layihələrlə və həmin layihələrin iştirakçılarının iştirakçılığı ilə həmin gənclərə göstərdik ki, bu heç də o sizin fikirləşdiyiniz stereotiplərindən özünü inkişaf elətdirməyib. Bugün hər kəsin, istənilən şirkətin, istənilən dövlət qurumun, istənilən müəssisənin yaxşı kadra ehtiyacı var. Və bu da insanın özünə etdiyi ən böyük yatırım da təhsil olduğu üçün, hansı ki, o təhsil təkcə diplomdan ibarət deyil və o təhsil onun bacarıqlarının artırılmasında hansı belə deyək, imtiyazlar yaradırsa, onun təhsilidir. Yəni, hətta saç ustası belə təhsilli olan bizim saçımızı daha yaxşı formaya salacaq. Nəinki onun təhsilsiz olanı. Və bunu əsas biz əlimizdə belə deyək, bayraq etdik ki, biz bu məsələlərin və bu stereotiplərin üzərinə gedək. Buyurun, sizin davamınız var. Rövşənin sözünə davamı olaraq qeyd etmək istəyirəm ki, daha öncə danışdığımız uğur hekayəmdir, mesaj layihəsində məhz onun söylədiyi bu layihənin davamı olaraq o məqamları vurğulamaq üçündür. Yəni, uğur hekayəmdə də, mesaj layihəsində də biz demək istəyirdik, yəni siz özünüz də, öz gücünüzlə çalışaraq müəyyən bir məqsədlərinizə və uğura nail ola bilərsiniz. Mənə bir məqamda maraqlıdır ki, siz bir neçə layihələri həyata keçirmişsiniz. Bəs bu həyata keçirdiyiniz layihələr davamlı olaraq davam edəcək, yoxsa misal üçün hansısa bir layihəni keçirdiniz və sonra həmin layihəyə qayıtmırsınız? Ümumiyyətcə, ictimai kampaniyanın məqsədi və məramı bundan ibarətdir ki, hər hansısa bir mövzuda biz problem və yaxud da uğur iki tip layihələr var da, ya problemin üzərinə gedirik, ya hər hansısa bir uğuru böyüdürük. Və biz həmin mövzuya sadəcə olaraq toxunuruq birinci növbədə ki, ictimaiyyətin və cəmiyyətin buna marağını çəkək, ictimai bir rəy yaradaq. Ondan sonra əgər bunun davamlılığı üçün biz belə deyək, tələbat görürüksə, həmin layihəni davam edirik. Məsələn, biz keçirdiyimiz belə deyək, donor dəstəyi ilə olan layihələrdən əlavə, biz universitetlərdə müxtəlif mövzularda seminarlar keçirik. Məsələn, və bunu biz ödənişli təmənnasız şəkildə edirik. Aha. Məsələn, layihələrin yazılmasıdır, ondan sonra ünsiyyət əlaqələridir və s. və s. və s. Yəni, bu tip layihələr o demək deyil ki, hə, biz filmi çəkdik
kitabı çap elədi, bunu yayımladıq və durduq. Yəni işinizi bitmiş hesab etmirsiniz? Yox, təbii ki, iş bitmir. Yəni iş bitmiş olsaydı, bu günlərim kampaniyada öz fəaliyyətini təbii ki, dayandırmış olardım. Uğur qazanmış layihələrinizdən biri də mesaj layihəsidir. Nigar, istəyərdik bu haqda sən danışasan. Yəni, o mesaj layihəsi ilə gənclərə hansı mesajları ötürdünüz? Bizim üçün ən vacib oydu ki, ümumiyyətlə bu mesaj layihəsində biz xaricdə təhsil almış gəncləri cəlb etmişdik. Məqsədimiz oydu ki, onların yolu ilə gənclərimizi belə deyək, təhsil alaraq, yəni onlar kimi siz də uğur qazana biləcəksiniz, bu mesajı çatdırmaq idi. Optimizmlə, çətinliklər belə də olsa, durmadan öz üzərlərində çalışmaq və təhsil almaq üçün mühüm addımların atmaqdan ibarət idi. Və sən fikrincə bu mesajı çatdıra bildiniz? Əlbəttə, çünki layihədən sonra bir çox bizə rəylərini bildirən insanlar oldu və gənclər arasında da bu layihəyə diqqət çox geniş idi. Aha, təşəkkür edirik. Növbəti layihələrinizdə də uğurlar arzu edirik. Gəldiyiniz üçün də çox sağ olun. Çox sağ olun. Təşəkkür edirəm. Dostlar, bugün uğur qazanmış layihələrdən danışdıq. Uğurlarınız bol olsun gənclər. Sonda isə geyimimə görə New Yorker mağazasına təşəkkürümü bildirirəm. Bugünlük bu qədər. Hələlik.